Mingəçevirdə iki uşaq yanıq xəsarəti alıb. Mingəçevir şəhərində iki az yaşlı uşaq ehtiyatsızlıqdan qaynar suyun aşması nəticəsində müxtəlif bədən xəsarətləri alıblar. Qarabağ üzrə bölgə müxbiri xəbər verir ki, hadisə şəhərin günəşli yaşayış massivində qeydə alınıb. Valideynlərin gözündən yayılan 8 yaşlı Hüseyn və 7 yaşlı Zəhra Qorçiyevlar qaynar su dolu qabı üzərlərini aşırıblar. Müxtəlif dərəcəli bədən xəsarətləri alan bacı qardaş xəstəxanaya çatdırılıb. Uşaqlara tibbi yardım göstərilib. Həkimlərin söylədiyinə görə xəstələrin vəziyyəti kafi qiymətləndirilir.